Bismillahirrahmanirrahim. Biz bütün dinlere, əqidələrə ve inanclara dikkat etsək, mütləq mənada orada yer üzünün xilaskarına dair xəbərlərin olduğunu görə bilərik. Yəni bütün inanclarda, əqidələrdə bu məsələ aktual bir məsələdir. Yer üzünün xilaskarı olacaq şəxsin kimliyi haqqında müxtəlif fikirlər mövcuddur. Amma bizim ehtiqadı olaraq üzərində mənsubluğunu daşıdığımız əqidəyə dair düşüncə və burada ittifak edilən fikir ondan ibarətdir ki, yer üzünün xilaskarı İmam Zaman Əcəlallahu Fərəcəhdir. Allah Müteala onun zuhurunu tezləşdirsin və bu qəti dəlillərə əsaslanaraq deyə bilərik ki, o Allahın yer üzünə canişin olaraq təyin etdiyi şəxsdir. Quran-ı Kerimə müraciət etsək, Quran-ı Kerimdə Hud surəsinin 86-cı ayəsində belə buyurulurdu. Bəqiyyətullahi xayrul ləkum in kuntum müminin. Əgər imanınız olsa, Allahın sizin üçün sona saxladığı daha xeyirlidir. Əgər imanınız olsa. Yəni, Allah mütəalın sizin üçün sona saxladığı daha xeyirlidir. Amma imanınızın olması da şərtdir. Bu ayə barəsində bir şəxs İmam Baqir əleyhissalamdan soruşdu. İmam Baqir dedi ki, bu ayə İmam Zamana aiddir, qaima aiddir. Yəni, qaima aiddir və İmam Zaman Əcəlallahu Fərəcəh zuhur edəndə özünü Kəbə evinə sürükləyib məhz bu ayəni təkrar edəcək. Və sonra deyəcək ki, mənəm Bəqiyyətullah, yəni Allahın sona saxladığı. Mənəm Allahın xəlifəsi və yer üzünün canişini. Və sonra da bildirir ki, kimlər əgər imamın imamlığını qəbul edib, ona iman gətirəcəklərsə, onlar da imama deyəcəklər ki, Əssəlamu aleykə yə bəqiyyətəllahi fi ardı. Salam olsun sənə, ey yer üzünün bəqiyyətullahı. Quran-ı Kerimdə bir çox belə ayələr mövcuddur. Yəni, qaimin zuhuruna dair ona aid olan bir çox ayələr mövcuddur. Biz sadəcə birini qeyd etdik. İnsan bilməlidir ki, bu xilaskar düşüncəsi bütün dinlərdə mövcuddur dediyimiz kimi. Amma insan zəmanəsinin imamını tanımalıdır. Çünki mötəbər mənbələrdə keçən və mütəvatir olması haqqında şübhə yeri olmayan bir hədis ondan ibarət idi ki, Hz. Məhəmməd Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmdən nəql olunurdu ki, kim əgər öz dövrünün imamını tanımadan ölsə, o cahiliyyə dövründə ölmüş kimidir. Bir şəxs bunu İmam Sadiqdən soruşdu və dedi ki, burada cahiliyyə dövründə ölmüş kimidir ifadəsində məqsəd, yəni məlumatsızlıq ucbatından dünyasını dəyişən adam kimi, yoxsa küfür, nifaq bu mənada. İmam Sadiq buyurdu ki, əlbəttə ki, məlumatsızlıq ucbatından yox. Cahiliyyə dövründə ölmüş kimidir, yəni küfür mənasında, zəlalətə uğramış mənasında. Çünki imamı tanımaq üçün Allah Müteala bizə nə qədər nişanələr göndərib. İmam Əli Əleyhissalamın Nəcül Bəlağədə bir ifadəsi var. Deyir ki, tanımamaqda sizə heç bir üzr şansı olmadığı adamları, yəni bu şəxslər ki, onları tanımasanız sizə heç bir rəhm olunmayacaq, bu adamları tanıyın və onlara tabi olun. Məhz İmam Zaman Əleyhissalam da bu şəxslərdən biridir. Onu tanımamaq kimi bir şansımız yoxdur. Çünki yer üzünün kainatın xilaskarıdır. Bunu da Allah Müteala bizim üçün qərar verib. Nə böyük nemətdir. Və bizim də vəziyyətimizdən xəbəri var, xəbərdardır. Axı, imam özü bir öz dilindən nəql olunan hədis bundan ibarətdir ki, imam buyurur ki, فَإِنَّ يُحِيطُ إِلْمُنَا بِأَنْبَائِكُمْ وَلَا يَعْزُبُ أَنَّ شَيْءٌ مِنْ أَخْبَارِكُمْ İmam buyurur ki, bizim sizin vəziyyətinizdən xəbərimiz var, və sizin vəziyyətiniz bizim üçün gizli deyil. Yəni, biz sizin vəziyyətinizdən xəbərdarıq. Bilirik yəni. Nə gözəl imamdır. İmam Sadiq Əleyhissalam da deyirdi ki, bir şəxs əgər imam üçün dua etsə, qaim üçün dua etsə, qaim də onun üçün dua edər. Ardınca da deyirdi ki, nə xoş o şəxsin halına ki, imam da onun üçün dua edər. Nə xoş belə bir şəxsin halına. Ona görə biz gərək Allahın razılığı üçün, Allahın razılığını istəyiriksə, imama xidmətdə ömrümüzü keçirə bilək. İmama xidmət Allahın razılığıdır. Bunlar bir-birlərindən ayrılan bir şeylər deyil. Elə Allahın razılığıdır ki, Allah Müteala onu bizim üçün imam olaraq qərar verib. Buna diqqət etmək lazımdır. Və bilmək lazımdır ki, gərək biz fərəcin zuhurunun olacağından zərrə qədər şübhəçi olmayaq. Bu məsələdə şübhə olmaz. Çünki İmam Əleyhissalam da deyirdi ki, bu barədə məyus olmayın və bilin ki, Allah yanında ən sevimli əməllərdən biri elə fərəcin zuhurunu, yəni imamın zuhurunu gözləməkdir. Bu çox önəmli məsələdir.
Nə xoş olar ki, insan öz ömrünü imama xidmətlə keçirə bilsin. Allahın ona xəlifə və yer üzünün canişini olaraq təyin etdiyi şəxsə xidmətlə öz həyatını keçirmək çox fəzilətlidir. Ona görə fəzilətlidir ki, İmam Sadiq ə.səlam deyir ki, əgər mən qaimin zuhur etdiyi dövrdə yaşasaydım o dövrdə, deyir, mən bütün ömrümü ona xidmətdə keçirərdim. Görün, nə dərəcədə önəmli bir məsələdir ki, İmam Sadiq ə.səlam özü deyir ki, qaimin zuhur elədiyi dövrdə yaşasaydım, öz ömrümü ona xidmətlə keçirərdim. Müntəzir olmağı bacarmaq lazımdır. Biz gündəli həyatda adicə öz evimizə bir qonağı dəvət edəndə necə evdə səliqə səhmə yaradırıq? Necə narahat olurum? İmam üçün belə narahat olmuşum? Heç düşünmüşük bu barədə ki, zuhuru baş verəndə bir hazırlığımız varmı? Ona görə bu məsələlərə önəm verməliyik. Və Allahın bizim üçün höccət yer üzünün xilaskarı olaraq təyin etdiyi şəxsə xidmətdə ömrümüzü keçirməliyik. Ömrün də mənası bundan ibarətdir. İmamımızı tanımalıyıq, hamı tanımalıdır. Tanımamaq kimi bir şansımız yoxdur. Nicata çata bilməyimiz üçün tanımalıyıq. Xilas ola bilməyimiz üçün tanımalıyıq. Xilaskar dedikdə bizi xilas eləyəndir. Yer üzündə fitnə və fəsadı aradan qaldırıb, zülmün kökünü məhv edib və yer üzünü ədalətlə doldurub, bərqərar edən şəxs odur. Allah-u Teala onu bunun üçün vəzifələndirib. İmamımızı tanıyaq.